Deyirlər ki, Londona getdin, Big Ben'i görmədin. Hesab elə ki, Londona gəlməmsin. Paris'ə getdin, Eiffel qülləsini görmədin, elə bil Paris'ə gəlməmsin. Bakıya gəlib, Qız qalasını görməsin, Bakıya gəlməmsin. Almatı şəhərində isə deyirlər ki, Almatıya gəlib Medeon'u görmədin. Elə bil ki, Almatıda olmamsın. Medeo qış idman növləri ilə məşğul olmaq üçün dünyanın ən böyük idman kompleksidir. Və dünyanın ən böyük buz meydançası burada yerləşir. Təsəvvür edir ki, onun sahəsi 10.000 kvadrat metrdir. Təsəvvür edirsiniz. Medeo 1600 metr hündürlükdə yerləşir, amma o aşağı məntəqəsidir. Burası Çimbulaqdır, növbəti məntəqədir. Çimbulaqdan sonra qalxır yuxarı, daha bir dayanacaq var oradan. Sonra daha bir, yani üç dayanacaqdır aşağıdan gedəndə. Maraqlı yerdir, turistlərin çox olan məkanıdır. Havada fərq var, məsəl üçün aşağıda 25-26 dərəcədir. Bura qalxırsa görürsə ki 15-16 dərəcə, yani 10 dərəcə fərq edir. Mən Almatını niyə götürdüm? Çünki Koreyaya buradan, Almatıdan birbaşa reys var. Transiti isə çox götürdüm. Ümumiyyətlə, mənə tez-tez sual verirlər ki, bəs hazır mən transit vaxt nə qədər götürmək lazımdır ki, belə yaxşı olsun, rahat olsun. Mən məşə deyirəm ki, 2-3 saat arası. Yəni, əgər şəhərə çıxmaq, transit şəhərində şəhərə çıxmaq məqsədi yoxdursa, istəyi yoxdursa, 2-3 saat kifayətdir. Həm təyyarə biraz gecikə bilər, bir yarım saat, həm orada sən düşənə, gedənə, transit zala keçənə və s. müxtəlif hava limanlarında müxtəlif qaydalar var. Ona görə 2 saat ən belə yaxşı vaxtdır transit üçün. Həm bir stəkan çay içirsən, həm biraz ayaqlarımı hərəkət edirsən uçuşdan sonra. Amma əgər transit şəhərlə tanış olmaq istəyirsinizsə, onda böyük götürmək lazımdır. Yəni, vaxtı çox götürmək lazımdır. Məsələn, mən 17 saat transit götürmüşəm Almatıda, çünki Almatıda olmamışam. Və 17 saat götürdüm ki, şəhərlə tanış olur. Və bunu da nəzərə alın ki, müxtəlif aviaşirkətlər çox sərfəli stopover xidməti təklif edilir. Məsəl üçün, mən 19 dollar pul ödədim, 32-33 manat edirdi. O 19 dolları mənə otel verdilər. Yəni, havalimanında məni qarşıladılar transfer. Lövhədə adım yazılmışdı. Qarşıladılar, gətirdilər otelə. Oteldə yerləşdim, biraz dincəldim. Çıxdım, indi gəzirəm şəhəri. Və axşam saat 10-da yenə transfer gələcək, məni götürəcək. Yəni, 19 dollara hesab edin ki, pulsuzdur da. Otel 4 ulduzlu otel idi, Share In. Yaxşı oteldir, yəni belə daha göylə gedən deyil. Amma seçim edə bilərsiniz. Məsəl üçün 10-15 dollar da əlavə verib daha yüksək səviyyəli otel götürə bilərsiniz. Hərçə bu da pis deyildi, dediyim kimi 4 ulduzlu idi. Əlbəttə daha yüksək səviyyəli otel də götürə bilərdim, amma məna görmədim. Yəni mən gəlib 3 saat otaqda dincəldim və artıq oteli tərk etdim. Mən axşama qədər gəzəcəyəm. Burada dostlar qarşılayıblar məni. Axşama qədər gəzəcəyəm. Sonra elə o şam yeməyindən sonra birbaşa gedəcəm havalimanına. Yəni, mənə artıq otel lazım deyil, elə 3 saat lazım idi ki, uçuşdan sonra səhər 6-da gəldim deyil. Mənə elə o lazım idi ki, uçuşdan sonra biraz dincəlim. Yəni, bax belə, indi Almatı şəhəri ilə tanış olduqca sizlə tanış edəcəm. Almatıya xoş gəlin. Almatı şəhəri çox yaşlı şəhərdir, çox, həddən ziyadə yaşlı şəhərdir, parklar filanlar, amma parklara ehtiyac da yoxdur. Çünki şəhər sanki özü böyük bir parkın içində yerləşib. Bax, bu şəhər parklarından biridir. Ən böyük parkı deyil, çünki mərkəzin parkı ən böyük parkdır, orada süni göllər filanlar. Bu park nə ilə məşhurdur? Burada Vaznesenski Kafedral kilsə yerləşir. Kilsə nə ilə məşhurdur? Ağacdan inşa edilən ən qədim tikillərdən hesab olunur. Ən qədim və ən hündür. Deyilənə görə bir dənə də olsun mismar istifadə olunmuyub bunun tikintisində.
20-ci əsrin əvvəllərində Zenkov adlı bir mühəndis var idi. O belə bir kilsə inşa etdirmək qərarına gəldi. Hamı buna deyirdi ki, sən ağılsız hərəkət görürsən, bu düzgün deyil, çünki Almatı seismik zonadır, zəlzələlər filanlar. Amma o dedi ki, yox, mən bunu demişəm, mən bunu edəcəm və inşa edir bu kilsəni. Və maraqlıdır ki, 1911-ci ildə buradakı dəhşətli zəlzələ baş verdi, bütün Almatı dağıldı. Yalnız bax, bu kilsə salamat qalmışdı. Bütövlükdə sizə deyim, Almatı çox belə ürəyə yatan şəhərdir. Çox mülayim, çox belə autentik, hətta deyərdim bir qədər romantik, insanlar heç yerə tələsmir, yaşıllıq dediyim kimi, çox sakit şəhərdir. Əlbəttə o tıxacları demirəm, tıxaclar hər bir şəhərdə olur, böyük şəhərlərdə. Amma bütövlükdə çox sakit şəhərdir, belə elə bir ki, kompakt şəhərdir. Baxmayaraq ki, 2 milyon rəsmi olaraq əhalisi var. Amma çox ürəyə, çox yatan bir şəhərdir. Amma bir məqamı da mən deyim, görməli yerləri azdır. Yəni, məsəl üçün, digər şəhərlərdə 2 gün, 3 gün sərf edirsən ki, ora gedim, o tarix abidə, bu memarlıq abidəsi, ora, bura. Burada, Almatıda, yəni bir günün içində bütün şəhərin görkəmli yerlərini görmək olar. Belə bu qədər. Bizim səfirin əməkdaşı Anar müəllim. Anar müəllim, izləyicilərimə Anar müəllim mənə bələdçilik edir, sağ olsun. Azərbaycanımıza salamlar. Zamanını sərf edib mənə, sağ olsun, çox sağ olun. Gedək, davam etdirək səfərimizi. Ənənəvi olaraq proqnozlara inandım və ənənəvi olaraq proqnozlar məni aldatdı. Hava kifayət qədər soyuqdur. Yaxşı ki, isti gödəkçə götürmüşəm. Gəlib çıxmışam Koreyaya, Seul şəhərinə. Amma Koreya mövzusuna keçməzdən öncə istəyərdim Almatı mövzusunu bitirim. Çox bəyəndim Almatını. Çox belə ruh oxşayan şəhərdir dediyim kimi. Dərhal özünə cəlb edir, elə bir doğmalıq var onda. Sakitdir, siqnal verən yoxdur, avtomobillər cərgə ilə gedir, heç kimi heç yerə tələsmir. Yəni, çox bəyindim Almatını və gəldim oradan Seul şəhərinə. Bura isə Seulun Myeongdong məhəlləsidir. Ən belə canlı, ən popülar, ələxüsus da bugün şənbə günüdür. İnsanları görürsünüz. Burada büdcəli dükanlar, yeməkxanalar, yəni münasib qiymətə alış-veriş də etmək olar. Qəlyan altı da etmək olar. Gedək, tanış olaq bu küçəylə. Çox mehribandılar, çox mehribandılar, xeyrxalqdılar. Küçədə təsəvvür edindi, buranı soruşurdum, Myeongdong məhəlləsini. Bir cavan oğlan idi, tələbi oxşayırdı. Ona əl elədim ki, bəs necə keçim Myeongdong küçəsinə, ingilis dilini bilirdi. Və təsəvvür edir ki, adam elə bil ki, şimala gedirdi. İstiqamətini dəyişdi, tutdu əlimdən, apardı bir 15 dəqiqə mənə yol getdi, gəldi, gətirdi bura, göstərdi. Sonra qayıtdı, getdi, soruşdu, hardansız, nəsiz. Yəni, çox xeyrxalqlar, amma, ta o məqama qədər ki, siz turistiniz. Yox, əgər siz burada qalıb işləmək istəsəniz, qalsanız, sizə münasibət artıq fərqli olur. Yeri gəlmiş, yəni, Yaponiyadadır belədir. Nə qədər ki, gəlib burada qonaqsan, pul xərcləyirsən, gözümüz üstə yerin var. Amma gəlibsən burada işləyəcəksən, nə edəcəksən, bəlkə bizim çörəyimizə bahis olacaqsan, bizim iş yerimizi bəlkə alacaqsan. Yəni, münasibət dəyişir, agresiv olmur, amma kifayət qədər soyuyur. Amma belə də deyirəm də, turist kimi çox konfortludur, çox. Həm təhlükəsizdir, dünyanın ən təhlükəsiz ölkələrindəndir. Həm də ki,
özünü böyle arxayın hissedir, güvenli hissedirsen. Böyle Mionun məhləsidir bura. Burada küçə yeməkləri, bicrəli dükanlar və s. Yani bura gəlib həm qidalanmaq olar, qəlyan altı etmək, həm də alış-veriş etmək. Amma kart götürmürlər. Baxın dəniz neymətlərinə. Asminov filan. Yumurtalı çörek. Çöreğin üstünde yumurta pişirirler. Egg bread. Yumurtalı çörek. Bu da xəmir oxşuyur. Chicken. İngiliz dilini bilirlər. Bax, məsəl üçün görürsən də xarici görüşündən ki, ya işləyir haradasa və yaxud tələbədir. Əksər hallarda ingiliscə danışırlar. Amma küçə alverində belə küçə köşklərində bilmirlər. İngilis dilini bir çox hallarda bilmirlər. İstər Amerika olsun, istər Afrika olsun, istər Cənubi Koreya olsun, Qəbələli mütləq mütləq gəlib şabaldı tapmalıdır. Pişirirlər, özləri də təmizləyirlər, satırlar. Çeşiddən adamın başı gicəllənir. Nə istəsəniz var. Çiyələkdən tutmuş dəniz neymətlərinə qədər. Chicken claws. Bu da toyuqdur. Qiymətlər bura üçün çox ucuzdur. Bir dənə bax belə çörəyin üstünə yumurta qoyub pişirirlər. Neçəyədir? 2000. 2000 təxminən dollar yarım. 2 manat 50 qəpik. Belə şişdə balaca kebablar verirlər. 9 dollar, 10 dollar. Amma dəniz nemətləri bahadır. 15 dollar, 20 dollar olan da var. Nar şirəsi də var, amma gözüm su içmir bunun. Dənələrinə xoşum gəlmədi. Hello. Hello. Yox, bizim göy çayınarına çata bilməz 100%. Dediyim kimi, Seul şəhəri çox təhlükəsizdir. Hətta indi özüm görməmişəm, burada danışırlar ki, hətta bir hansısa əşyanı, bahalı telefon olsun belə. Haradasa unutsan, istər küçədə, istər dükanda. Onu mütləq aparıb təhvil verəcəklər ki, bax belə bir əşya tapmışıq. Deyirəm, bəs naxt pul görsələr, onu deyir, ola bilərdir, naxt pul şəkildə bəlkə də götürərlər. Amma o da nadir hallardır, o da yəqin ki, yerli insan olmaz. Axşama doğru hava lap sərinləşir, getdim özümə bir papaq aldım. Şəhər çox təmizdir, Seul şəhəri. Çox təmizdir, insanlar çox səliqəli görsənirlər. Hamısı belə, hər şeydə səliqəlidirlər. Növbə mədəniyyətində, davranışda, sanitar normalarda çox dəqiqdirlər, səliqəlidirlər, həssasdırlar belə məsələlərə. Və şəhər çox təmizdir, bu isə qəribədir, niyə? Ona görə ki, təsəvvür edin, şəhərdə zibil qutusu yoxdur. Yoxdur da, qardaş, bu şəhərdə zibil qutusu yoxdur. Məntiq belədir ki, sənin zibilin sənin problemindir. Qoy cibini apar evə. Mən sənin zibilini yığışdıran deyiləm. Yəni, bax, belə qəribə faktlardan biri də budur. Şəhərdə zibil qutusu yoxdur. Arxamda gördüyünü isə kafedral kilsədir. Gedirəm, indi tanış olum bu Seul şəhərinin ilk kafedral kilsəsidir.
Birazdan şam yemeğine geleceğim. Hava qaralmamış gedim. Burada baş çekeyim. Çünkü sabah istiqamətim başka yerler olacak. Bir de bura gelip vaxt sərf etmeyeyim. Koreya xalqının dini başqadır bildiğiniz kimi. Ama katoliklər də var. Yalnız Avropalılar değil, burada yaşayan Avropalılar değil. Həm də Koreyalıların özleri. Düzdür, onların sayı çok azdır. Həddən ziyadə azdır. Ama eyni zamanda var. Ve bu kilisəni inşa edəndə 1887-ci ildə 19-cu əsrin sonlarında bunun tikintisində yalnız fəhlələr deyil, həm də könüllülər iştirak edirdi. 1000 nəfər Koreyalı, katolik Koreyalı. O vaxtı bu katolik kilisənin inşası Koreya mədəniyyətinə yeni memarlıq standartlarını gətirdi. Bu kilsə təpənin üstündə yerləşir və vaxtı ilə bu göydələnlər olmayanda bu kilsə ətrafların hər yerindən görsənirdi. Amma hal-hazırda o qədər göydələn tikiblər ki, əlbəttə ki, görsənir, bəzi yerlərdən görsənir, amma daha demək olmaz ki, hər yerdən görsənir. Gedək şəhərlə tanışlığımızı davam etdirək. Sağ olun, sağ olun, sağ olun, sağ olun. Yol mədəniyyətinə qiymət vermək üçün bax belə epizodları izləmək lazımdır xaricdə olanda ki sürücülər bir-birlərinə necə münasibət göstərirlər. Burada qardaşı buraxacaqlar mı yoxsa? Bəli. Bir o keçdi, bir bu keçdi. İndi yenə oradakı saxlayıb buraxır. Bu keçdi. Hani növbə ilə baxın, yenə o keçdi, indi bunu bıraxdı, süperdi. Bax budur yol mədəniyyəti. Burada bir tanınmış şirkət var, holdingdir, Lotte. Daşınmaz əmlak, iqtisadiyyatın digər sahələri vs. Yəni çox belə zəngin və çox əhatəli bir şirkətdir. Ona görə mənə məsləhət gördülər ki, Lotte'ye aid bir otel götürüb. 4 ulduzdur, amma bahadır, yani 200 dollardır. Özü də mən sifariş edəndə internetdə baxdım ki, otaq genişdir, 25-24 kvadratdır. Kvadratmetr. Ama geldim faktik olarak çok balaca bir otakta 15 kvadratmetr olar olmaz. Aşağıda düştüm etirazımı bildirim. Dediler kardeş ya kal ya çık. Budur. Olanımız budur. Böyle gedim paltarımı değişim akşam gideceğim. Akşam yemeğim.